Karım Ləman Ələşrəf qızı ailəsinin qızıl fondundan istifadə edərək hazırladığı reportajda həmin günləri anban xatırlayıb. Bu çəkilişin nə xeyri var? Bu ahali ki, bir-birə qaça-qaça gedir. Bunu hara apardı? Füzuli işğal üçün hələ bir həftə əvvəldən hazır vəziyyətə gətirilmişdi. Hərbiçilər rayonu öz başına tərk etmiş, köməksiz əhali də qaçmağa məcbur olmuşdu. Hər halda yol boyu səpələnən mülkü şəxslərdən kimi dindirsən belə deyirdi. Füzuli əsgər qalıb, əsgər deyəmsin rəhmətləriniz. Füzuli bayanlı cəmatın qabaq. Füzulidən əsgər 4 gün bundan qabaq çıxıb. 4 bayanlı bir nəfər bayanlı yox. Bizim əsgərlərimiz, onlar bizə yaxın düşməmişdən qabaq qaçıblar. Topda dalında. Gedirsən toplara deyə orada görərsən, qabağa açıq yoxamış, Qaradiz yoluna get, belə. Aynəsin çəkiliş qrupu belə bir üzücü faktı da şahidlik etmişdi. Məlum olmuşdu ki, Füzulini tərk etmək istəməyən oğulların sayı 10-15 nəfərdən artıq deyil. Batalyondan bizdə də rota qalmışıq, rota 17 nəfər, komandir rotamız da buradadır. Mən buradayım, mən gəlmişim, gəl hə. Qaçan əskərlərdən isə təsadüfən ələ keçən də olurdu. Döyməklə, söyməklə vətəni qorumaq nə qədər mümkündürsə, onlar da bu vətəni o qədər qoruyacaqdılar.